sentyabr vatan müharibəsində şəhid olanların an günü. Vatan torpağı Azərbaycan xalqı üçün müqəddəsdir. Şəhidlər ölməz, vatan ölməz. Şəhid anası, bizim ver gözünün yaşını silim. Bir daha ağlama şəhid anası. Tökmə yanağına göz yaşlarını. Qəlbimi dağlama şəhid anası. Allah şəhidlərimizə rəhmət eləsin. Demə ki, bu nə yazıdır? Ağlama şəhid anası. Allah oğlundan razıdır. Ağlama şəhid anası. At ürəyindən kədəri. Ağlama şəhid anası. Yaş silsin gözlərinə. Ağlama şəhid anası. Şəhidlərə Allah rəhmət eləsin. Şəhidlərin qarşısında baş əyirəm. Şəhidlə ürəyim doludur mən. Sizə qiyanərlər cənab çözür. Acizdir qələmim sizdən gəzim. Sizə nəzim ki, ayıq söz. Allah şəhidlərimizə rəhmət eləsin. Necə olur ananı ağlayanda izləmək, o yatanda başının üzərində gözləmək. Allah şəhidlərimizə rəhmət eləsin. 2783 Ey əziz şəhidim sayına qurban. Vətən toprağında qanın tökülə. O yerdə, o yurda canına qurban. Axsa dövdünə indi göz yaşı. Zəfər sənindir. Əziz qardaşı, adınla ucaldı bu haqq savaşı. Bilə şöhrətinə şanına qurban. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Kim deyir şəhidlər ürür yalandır, şəhidlər torpağa yenə can verir. İllərdir yaralı idi Qarabağ, şəhidlər qanadılar ona qan verir. Allah şəhidlərimizə rəhmət eləsin. Həmət anan qurban deyərək ölümsüzlük yolunu seçdi, şəhidlər torpağa düşmədən azad edi. Ömrünü tərxinə keçdi şəhidlər. Allah rəhmət eləsin şəhidlərimizə. Gözü qanaqlar, sinəsi yara bağlar, siz də ağlayın dağlar, duysun şəhid anaları. Allah şəhidlərimizə rəhmət eləsin. Qatil cülləsinə qurban gedərkən gözünü sabaha dişli şəhidlər. Üçdənizli bayrağı öz qanı ilə vətən torpağını kəsdi şəhidlər. Necə olur ananı ağlayanda izləmək, o yatanda başının üzərində gözləmək. Allah bütün şəhidlərimizi rəhmət eləsin. Bu nə yazıdır? Ağlama şəhid anası. Oğlundan Allah razıdır. Ağlama şəhid anası. Cileylən məqaliyyindən, aç kədəri ürəyindən. Allah bütün şəhidlərə rəhmət eləsin. Ama qəşəsin topa düşür. Qeyətə namusa bayağı düşür. Qəlbinin içində yanaqa düşür. Başına doğanın əyəsin açır. Noyay arqama şeytan açır. Bir şeyin oğuna əyər qayır. Ayaq bütün şeytlərimizə yemək eləsin. Can verdi, halı da sənə can dedi. Allah səni yardım vətənə qurban dedi. Özün danış özün de, vaxt çeçir gecə çeçir. Şərtlər arasında qələbə necə çeçir?